Fevralın birindən sonraki 2 həftə ərzində 5-9-cu siniflərdə dərslərin qismən bərpa olunması üçün qərarların verilməsi nəzərdə tutulur. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, bu ölkədə COVID-19 virusuna yoluxma statistikasından asılı olacaq. Nazir bildirib ki, 5-9-cu siniflər və orta təhsilin digər səviyyələri ilə bağlı qərarlar fevralın 8-də və ya 15-də verilə bilər. Burada tarix yoluxma statistikasından asılı olaraq dəyişəcək. Pandemiya zamanı ən böyük zərər ibtidai siniflərə dəyib. Bunu Təhsil Naziri Emin Əmrullayev deyib. O bildirib ki, müəllimlərin şəraiti də onlar üçün uyğunlaşdıqları şəraitə adekvat deyildi. Kimsə onları çəkir, yayır, amma bunun əvəzinə özümüzü onların yerinə qoymaq daha düzgün olardı. Müəllimlərin psixoloji vəziyyəti də bizi narahat edən məsələdir.